Bildiğiniz kimi hal-hazırda Rusiyanın bəzi şirkətləri Dağlıq Qarabağa turlar təşkil edirlər və bu sahədə təbii ki Azərbaycan Xarici Nazirliyi nota vasitəsilə Rusiya öz etirazını bildirir. Mədəniyyət və Turizm Nazirliyi də bu sahədə müəyyən işlər görür, o cümlədən Xarici Nazirliyi ilə birgə. Lakin başqa bir məqamı da mən qeyd etmək istərdim ki, bir neçə il bundan qabaq Dağlıq Qarabağ ayrıca bir qurum kimi bəzi beynəlxalq turizm sərgilərində təmsil olunurdu. Konkret olaraq yəni mən sizə bir misal kimi Berlin şəhərini göstərə bilərəm. Lakin bizim mütəxəssislərimizin və bizim əməkdaşlarımızın bu halı aşkar etdiyi zaman yerindəcə, yəni sərginin təşkilatçılarına və bizim yəni Almaniyadakı səfirliyimiz vasitəsilə Almaniyanın müvafiq qurumlarına öz etirazımızı bildirmişik. Artıq bir neçə ildir, yəni konkret olaraq keçən ildən bu tərəfə Dağlıq Qarabağ heç bir ölkədə ayrıca qurum kimi təmsil olunmur. Lakin bunun qarşısını biz yəni bu cür almaqla yanaşı, onlar da əks yəni belə bir instrumentlərdən istifadə edərək Ermənistanın stendinin daxilində Dağlıq Qarabağın turizm potensialını nümayiş etdirməklə məşğuldurlar. Ümid varam ki, bir neçə ildən sonra bizim apardığımız işlərin nəticəsi olaraq yəqin ki, bu halı da biz aradan qaldırmağa nail olacağıq.